1956-cı il. Məhkəmə zalına müttəhim kimi onu gətirirlər. Və zalda əyləşən hər kəs onu görüb qeyri-ixtiyari olaraq ayağa qalxır. Əsəri baş prokuroru Rudenko isə deyir, əyləşin, narahat olmayın, bu artıq həmişəki Bağırov deyil. Və yalnız bu sözdən sonra zalda olanlar yerlərinə əyləşir. Çünki həmişəki Bağırov 20 il ərzində onlara divan tutub. Lakin gəlin ardıcılığı pozmayaq. Balaca Mircəfərdən Bolşevik, qan içən, Azərbaycançı və müttəhim Mircəfər Bağırova qədər onu addım-addım izləməyə çalışaq və Mircəfər Bağırov şəxsiyyətini az da olsa yaxından tanıyaq. Mircəfər Mirabbas oğlu Bağırov 17 sentyabr 1895-ci ildə Quba şəhərində anadan olub. İlk təhsilini Mollaxanada aldıqdan sonra o, Quba Ali İbtidai Məktəbini bitirərək bir müddət Xudat və Qubada məktəb müəllimi işləyir. 1917-ci il fevral inqilabı dövründə Mircəfər Bağırov inqilabi fəaliyyətə başlayır. Qubada əskər və kəndi deputatları sovetinin yaradılması, fəhlə və kəndi ittifaqının möhkəmlənməsi kimi bir sıra işlərdə iştirak edir. 1918-ci il Qubada mart qırğınları zamanı onun da əli öz xalqının, hətta öz yerlilərinin qanına batır. Bağırov bu hadisələr zamanı doğma əmi və dayısını da ölümdən qurtara bilmir. Onun üçün əsas olan Bolşevik ideologiyası idi. Sovet hökuməti qurulduqdan sonra o, bir sıra vəzifələrdə işlədikdən sonra 1933-cü ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi təyin olunur. Mircəfər Bağırov milliyyətcə ilk azərbaycanlı idi ki, birinci katib təyin olunurdu. Stalin və Lavrenti Beriya ilə olan yaxın münasibəti ona bu vəzifəyə təyin olunmasında çox kömək olur. Seyid nəslindən olan Mircəfər məscidləri bağlatdırır. Dini ayinlərin yerinə yetirilməsinə icazə vermir. Sözsüz ki, bu tapşırıq ona yuxarıdan gəlmişdi. O, Stalinə və onun yoluna çox inanırdı. 1937-ci ildə bütün Sovet ölkələrində repressiya illəri başlayır. Bağırov bir neçə dəfə Hüseyn Cavid, Əhməd Cavad və başqalarını yanına çağırıb onları panturkist yazı və çıxışlardan yayındırmağa çalışsa da, bu bir işə yaramır. Nəticəni isə hamımız bilirik. Ruhullah Axundov, Ayna Sultanova, Dadaş Bünyatzadə, Sultan Məcid Əfəndiyev, Həmid Sultanov, Qəzənfər Musabəyov, Mikail Müşfiq, Əhməd Cavad, Hüseyn Cavid, Bəkir Çobanzadə, Abbas Mirzə Şərifzadə, Ülvi Rəcəb və başqa neçə-neçə ziyalılarımız amansız işgəncələrdən sonra güllələnərək edam olunur. Mircəfər Bağırov həm də repressiya qəlibinə tam müvafiq gələn Səməd Vurğun, Üzeyir Acıbəyli, Nigar Rəfibəyli və başqa neçə ziyalının adlarını siyahıdan silərək onlara kömək etmişdi. Lakin onun öz xalqına Markaryan və Qriqaryanın əli ilə divan tutmasını tarix bağışlamayacaq. Bəli, hətta Qriqaryanın anasına yazdığı məktub üzə çıxanda Bağırov özü də şok yaşamışdı. Məktubda yazılırdı. Əziz anam və qardaşım, sevinə bilərsiniz. Mən onlarla türkü güllələtdirərək dayımın qisasını aldım. Qriqaryanın bu alçaq hərəkətində Bağırovuna müstəsna köməkliyi göstərmişdi. Lakin sözsüz ki, Mircəfər Bağırovun Azərbaycan xalqına əvəzsiz yaxşılıqları da olub. Onlardan bir neçəsini sizinlə bölüşəcəm. Mircəfər Bağırov iki dəfə Azərbaycan xalqını Orta Asiyaya bütünlüklə sürgündən, yəni deportasiyadan qoruyub. Birinci fakt 1942-ci il. İkinci Dünya Müharibəsi illərində müsəlmanlara etibarsızlıq adı altında. Çünki Naxçıvan Türkiyə və İran kimi ölkələrlə qonşu idi və əgər Türkiyə müharibəyə qoşularsa, Azərbaycan təhlükədir. Bu zaman Bağırov 416-cı diviziyanı yaradaraq Stalini bu fikrindən yayındıra bilir. İkinci dəfə isə 1945-ci il Moskvadan Malenkov tərəfindən Bağırova göndərilən məktubdan sonra Bağırov Stalinin qəbuluna gedərək onun fikrini dəyişə bilir. Bu hadisəni sonralar Bağırovun cangüdəni belə xatırlayır. Yoldaş Bağırov Stalinin yanına tapanca ilə girmişdi və o dedi ki, Stalini razı sala bilməsəydim, bir güllə ona, bir güllə də özümə vuracaqdım. Bəli, o əslində Azərbaycanı sevirdi deyə bilərik. İkinci hissəni gözləyin. Daha maraqlı və bilmədiyiniz faktlar hələ qarşıdadır. Mircəfər Bağırov Dağlıq Qarabağı erməniləri verməyə niyə razı idi? Cənubi Azərbaycanı Stalin niyə Azərbaycana vermədi? Bağırov niyə güllələnmək deyil, şaqqalanmaq istəyirdi? İkinci hissədə bu sualların cavabını tapacaqsınız. Bəyəndinizsə, səhifəni izləyərək paylaşmaqla mənə dəstək olun. Öncədən təşəkkür edirəm.